теперь могу ломать блоки под собой, но каким образом? Прыжками обычными? Да, вроде как нет, но как тогда, а? Может, если мы с вами просто напряжем ноги? Ну-ка... О! Стоп, реально ломаем блоки? Всего добывает. Стать железо, да вообще легко. Алмазный сет брони тоже легконя. Но добывать скелетов это вообще не зим. Сколько у нас? 30. Bu arada ben inanmıyorum. Ben inanmıyorum. Ne 4 dakika dolmuyor. Yani olsa bile 4 dakikada o hemen böyle ağzıma da böyle çiğ tadı gelir. Tam belli yenmez ben o közde kümle böyle. Olur ya köz kümle yenmez. Köz kümle elemesi için bence 4 dakikadan daha çok lazım. Şimdi kömür bu iş. Kömür de bu.
qəbrə bizi qoyanda biz hamımız başa düşəcəyik ki, mənlə Allahdan başqa heç kəs yox imiş, qalanları səsküymüş. Allah və mən. Hamı getdi, heç kəs qalmadı. Zaten heç kəs yox idi əvvəldən, sən elə bilirdin var. O qəbirdə deyir sənin mənli qeyruk, ilahi səndən başqa kimin var? Elə indi də həmin şeydir. Sən və Allah müstəqil ol, çünki qəbirdə müstəqilsən, özünsən, heç kəs yoxdur yanında. Heç kəs sənin haqqında düşünmür, bir dənə o günü xatırlayın ki, ruhunuz baxır. Bütün o güvəndiyiniz dostlar, tanışlar başına aşağı salıb, səhə qoyub çıxıb gedirlər.